qarşıdan seçki gəlir. Mən burada bütün Azərbaycan vətəndaşları müraciət edirəm. Əgər sizin də başınıza belə müsibətlərin gəlməsini istəmirsinizsə ki, günlərin bir günü evinizdə ağılsın, eviniz sərhədsiz qalsın, ya polis aparıb heyvan kimi döysün, öldürsün, ələlə verin. Səs namusdur şuarı ilə seçki günü qalxaq ayağa. Şuarımız bir dənə olmalıdır. Səs namusdur. Səsini qorumayan namusunu qorumur. Səsinin oğurlanmasına göz yuman, deməli, xoş qeyrək kişidir, namussuz adamdır. Eşidirsiniz məni? Səs namusdur. Gəlin görək, bu millət namusunu qorumağı bacarır, yoxsa yox? Mən hər birinizə deyirəm və Azərfidim ailəsi, sizdən xahiş edirəm, mənim bu dediklərimi qohumlara, qonşulara, dostlara kim görsə çatdırın. Sakitlərinə çox danışıda bilməsəz, avtobusda, nə bilim, metroda, yasda, toyda pıçıldayın. Səs namusdur. Səs namusdur. Səs namusdur. Səs namusdur. Bunu hamının beynə yeridir. Eşidirsiniz məni? Səs namusdur. Sənin səsini oğurlayan arvadını, qızını oğurlayıb zorlamış sayılır. Fərqi yoxdur. Səni zorlamış sayılır. Sənin namusuna təcavüz etmiş sayılır. İləm Əliyev səni zorlamağa hazırlaşır. Milliyyət olaraq, xalq olaraq səni zorlamağa hazırlaşır. Sənin kişiliyin, ləyəqətin, mənliyin varsa, seçki günü qalxıb ayağa zorlanmağına, namusun tapdalanmasına imkan verməməlisən. Necə ki, bu gecə vaxtı bu qadının baba baxın, uyğunu tapdalayırlar. Hədədə qaydasında olub. Burada Zeynəb Hüseynova, mən buradan salam deyirəm qızımızı. Halal olsun sənə qızım, halal olsun. Zeynəb xanım görür nə yazır? Yazır ki, səs mənəm. Ay Azərbaycan kişisi. Deyir, səs qadın deyir ki, Azərbaycan qadını. Deyir, səs mənəm. Sənin kişiliyin, ləyəqətin varsa, məni qoru, mənim namusumu qoru. Çox xaşırım, hamı yazsın. Səs namus, görə elə neçə nəfər doğrudan da səsin namus hesab edir. Lütfən. Hamı yazsın, amma rayonunuzu yazın, yaşadığınız yeri yazın, şəhəri, ölkəni yazın, dövləti yazın, qitəni yazın ki, haradan izləyirsiniz, səs namuslu, qalx, səs namuslu, Lənkəran. Görə elə hansı rayonda səsə namus kimi baxmırlar?